Bugün Azərbaycanın ümummilli lideri Heydər Əliyevin doğum günüdür. Heydər Əliyevin anadan olmasının 97-ci il dönümüdür. Heydər Əlirzoğlu Əliyev 1923-cü il mayın 10-da Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsində təhsil alıb. Başlanan müharibə onun təhsilini başa çatdırmağa imkan verməyib. 1941-ci ildən Heydər Əliyev Naxçıvan Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Xalq Komissarları Sovetində şöbə müdürü vəzifəsində işləyib. 44-cü ildə dövlət təhlükəsizliyi orqanlarında işə göndərilib. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 69-cu il iyunun plenumunda Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilərək Respublikanın rəhbəri olub. Heydər Əliyev 1987-ci ilin oktyabrında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun və şəxsən baş katib Mixail Qarbaçovun yeritdiyi siyasi xəttə etiraz əlaməti olaraq tutduğu vəzifədən istifa verib. 1990-cı ilin iyulunda Azərbaycana qayıdan Heydər Əliyev ilk əvvəl Bakıda, sonra isə Naxçıvanda yaşayıb. Həmin ildə isə Azərbaycan Ali Sovetinə deputat seçilib. 91-93-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Azərbaycan Respublikası Ali Sovetinin sədrinin mavini olub. Əliyev 92-ci ildə yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilən təsis qurultayında partiyanın sədri seçilib. Heydər Əliyev 1993-cü il iyulun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilib, iyulun 24-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlayıb. 93-cü il oktyabrın 3-də ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. 98-ci il oktyabrın 11-də xalqın yüksək fəallığı şəraitində keçirilən seçkilərdə əsaslərin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikası prezidenti seçilib. 2003-cü il oktyabrın 15-də keçirilən prezident seçkilərində namizədliyinin irəli sürülməsinə razılıq verən Heydər Əliyev səhhətində yaranmış problemlə əlaqədar seçkilərdə iştirak etməkdə imtina edib. Prezident Heydər Əliyev 2003-cü il dekabrın 12-sində müalicə olunduğu Cleveland klinikasında vəfat edib. Dekabrın 15-də Bakıda Fəxri Xiyabanda dəfn olunub.